Lerik rayonunun Günəşli kəndində baş verən yol qəzasında xəsarət alanların son durumu açıqlanıb. Təbibdən bildirilib ki, xəsarət alanların müalicəsi Lənkəran rayon mərkəzi xəstəxanasında davam etdirilir. Məlumata görə xəstəxananın reanimasiya şöbəsində müalicəsi aparılan 8 nəfərdən ikisinin vəziyyəti ağır, digərlərinin vəziyyəti isə orta ağır qiymətləndirilir. Qeyd edək ki, sentyabrın 4-də rayonun Günəşli kəndində yerli turistləri daşıyan avtobus qəzaya uğrayıb. Nəticədə rayonun Göyşaban kənd sakini Xəlilova Dilara İslam qızı, Boladi kənd sakinləri Həşimova Sərvər Əhməd qızı, Axundova Saray İslam qızı, Ağayeva Təcrübə Ağababa qızı, Cəfərova Güldəstə Məmməd Ağa qızı, Rızayeva Səmayə Ağababa qızı, Tahirova Zərintac İslam qızı vəfat edib. Sürücü Sayyadov Sayyad Hacbalıoğlunun vəziyyəti stabilləşdiyindən palataya köçürülüb.